çevrenin belə deyə, çirklənməsini qarşısını almaq üçün çox gözəl bir addımdır. Amma təbii ki, yeni tətbiq olunduğu üçün mən şəxsən özümdə bugün qarşılaşdım bu halla. Mənə biraz mənfi təəssürat bağışladı, çünki hazırlıqsız yaxalandım. Mən istəyərdim ki, o torbalar olsun, polietilen torbalar, mağazında versinlər belə də, həmişəki kimi. Çox doğru qiymətləndirilir. Bunu axırı belə olmalı idi. Qanun çoxdan çıxmışdı. Çox təəssüf ki, bu qanunu hələ tətbiq edə bilmirdilər. Politrin ümumiyyətlə ekologiyanın təmin edilməsi, təbiətin qorunması çox vacib məsələdir. Bugündən etibarən marketlərdə alış-veriş edərkən polietilen torbalar üçün də əlavə olaraq ödəniş tələb ediləcək. Mütəxəssislər fikirləşirlər ki, belə ödənişlərin tələb olunması polietilen torbalardan istismarın sayını azaldacaq və nəticədə ekologiyaya daha az zərər dəymiş olacaq. Plastik tullantılarla bağlı bildiyimiz bir məlumat odur ki, o mikro hissəciklərə parçalanır və illər keçməsinə baxmayaraq, hətta belə deyim, 100 illər keçməsinə baxmayaraq, həmin o onlar nə torpaq qatına, nə su qatına qarışmır və əraziləri çirkləndirməyə davam edir. Bir çox ölkələrdə artıq həmin onların ödənişli əsaslar verilməsi nəticədə istifadənin azalmasına gətirib çıxarır. Marketlərdə alıcılara polietilen torbalar ölçüsündən asılı olaraq ayrıca məhsul növü kimi 1, 3, 5 qəpiyə satılır. Bəs polietilen torbaların qiymətləri necə müəyyən edilir? Qalınlığı 15-50 mikron qədər olan polietilen torbalar onlara ərzaq məhsul növü kimi təqdim edilməlidir. Bu məhsulların ərzaq təqdim edildiyi və qiyməti barəsində istehlakçılara öncədən məlumat verilməlidir. Polietilen torbalar qiymətlərə dövlət tərəfindən tənzimlənmiş malların siyahısına daxil edilməyinə görə qiymətlər sahibkarlıq subyektləri tərəfindən sərbəst müəyyən edilir. Zərurətdən asılı olmayaraq marketlərdə bu torbalardan istifadə geniş yayılıb. Polietilen torbaların ödənişli olması təxminən eyni məbləğə təklif olunan eko çantalardan istifadənin yayılmasına imkan verəcək. Niftulla Məmmədli, Ayşən Cümşüdova, Zaur Dadaşov, Ceyhun Vaqifoğlu, ATV Xəbər.